Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İTV kanalının haber aparıcısı Zümrüt Şahova etirafı ile herkesi təəccübləndirib. Bir az haber verir ki, uşaqlıq illeri ile bağlı xatirələrindən danışan aparıcı kardeşinin ölümünə səbəb olduğunu açıklayıb. Bu haqda sosial şəbəkələrdə məlumat yayılıb. Zümrüt bildirib ki, uşaqken bayırda oynayanda yıxılıb. Anası ona kömək etmək üçün yanına qaçıb və başı ona qarışıb. Aparıcının yeni dünyaya gələn körpə qardaşı isə həmin an nəfəs darlığı yaşayıb və vəfat edib. Şahova bu səbəbdən hələ də kədərləndiyini və vicdan əzabı çəkdiyini qeyd edib.